Salam əziz və hörmətli kanal izləyicilərimiz, yeni bir gündə salamlayıram sizləri. Bugün sizlərə Xırdalan şəhərində Sultan Şahlı Sarayının arxasında yerləşən 9 mərtəbəli apartman tipli binanın 2-ci mərtəbəsində 48 kvadrat 2 otaqlı düzəlmə mənzil çəkib təqdim edirəm. Mən hal-hazırda mənzilin dəhlizindəyəm. Siz mənzilin dəhlisindən tanış edirəm. Gördüyünüz kimi giriş hissəsi metal istipoldur. Girişdən sol tərəfdə belə bir dolab var, paltar asmağa. Sağ tərəfdə isə mətbəx yığılıb. 2 otağa düzəlmədir. Mətbəx mebeli hazır vəziyyətdə, moykası qaz üstündə. Buradan daxil oluruq qonaq otağına. Qonaq otağının döşəmə hissəsi laminatdır. Gördüyünüz kimi bu televizorun yeridir. Yəni gənc bir ailənin yaşamağı üçün normal bir mənzildir. 48 kvadratdır, 2 otağa düzəlib. Yataq otağı, qonaq otağı ayrı. Mətbəx koridorda yığılıb. Xudmani bir evdir, hörmətli izləyicilər. Kimsə alıb kirayə vermək üçün də əlverişlidir. Bu sanitar qovuşağıdır. Aksesuarları quraşdırılıb, hazır bir vəziyyətdədir. Asma tavan. Buradan daxil oluruq yataq otağına. Bu yataq otağıdır, pərdəsi də asılıb. Görüyorsunuz kimi tavan hissəsi, döşəməsi kondisioner yerinə qədər qoyulub. Mənzilin qiyməti 59.000 manat, yəni bugünkü gündə büdcəyə uyğun bir mənzildir. 8 kvadrat, 59.000 manat, 2 odağa düzəlmə, tam təmirli mənzildir. Mətbəx mebeli ilə təchiz olunub, hamam aksesuarları quraşdırılıb. Bugünlük bu qədər. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın.